Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu günləri sizə Masazır qəsəbəsində ana yola ən yaxın və ən ucuz ki, mərtəbəli 4 otaqlı həyət evin təqdim edirəm. Dəyərli izləyicilərimiz, hal-hazırda, yəni satışda bundan ucuz yola, məktəbə, dayınacağa və ana yola yaxın belə bir ev yoxdur. Dəyərli izləyicilərimiz, baxın. Bu binanın qarşısında, bu gördüyünüz binanın qarşısı ana yoldur. Bu yol isə, dəyərli izləyicilər, baxın, marşrut yoldur. Marşrutdan hardasa 30 metr, ana yoldan da hardasa 400-500 metr məsafədə yerləşir. Dəyərli izləyicilərimiz, yəni evin arxasında da məktəb yerləşir. Qiymət də elə bir qiymətdir ki, satışda bu qiymətə belə bir ev yoxdur. İki maşının ard-arda olaraq həyətə daxil ola bilər, 7x10 ölçülərində inşa edilmiş iki mərtəbəli, 4 otağlı və kubiklə inşa edilmiş bir evdir. Baxın, belə bir həyət yanan sahəsi var. Yola dəyərli izləcilər, bir daha da qeyd edirəm, bundan yaxın ev yoxdur. Yerdən kürsülüdür, zərzəmisi var, qiyməti münasibdir. 70.000-ə deyilir və gələn alıcıya da endirim olacaq. Bir daha da qeyd edirəm, yəni, yaxşı endirim olacaq. Bundan ucuz ev yoxdur. Konkret olaraq Masazır qəsəbəsində Şok Marketin, Arxaşı Rahat Marketin yaxınlığındadır. Evin arxasında məktəbdir, marşruta yaxındır və bütün yaşayış abidələrinə yaxın məsafədə yerləşir. Evə daxil olduqda priyekanlar, priyekanlar beton düzü zəri taxtayından yüzlənib, soy hissədə yerləşir evin belə bir mətbəxi. Kombi sistemi çəkilib, döşəməsi laminatdır. Mətbəxinin genişliyi tam ideal, yaxşı səvədadır. Gözəldir. 70 minə deyil, gələn alçılarla endirim olacaq. Bu hissədə evin qonaq otağı yerləşir. Dəyərli izləyicilərimiz, yəni axtarsaz, baxsaz da bundan ucuz, yola yaxın ha, yəni ən əsası magistral yola yaxın belə bir ev yoxdur. Yəni bir də ev qalıb burada hal-hazırda və sanozeli. Bu da satılsa, yəni alternativ bir təklif yoxdur ki, biz sizə belə bir ev göstərək. Bundan ucuz 4 otaqlı evimiz var 60 min manata. Amma bu cürünə yola yaxın deyil, həqiqətən də. Dəyərlizləyicilərimiz ikinci mərtəbəyə qalxdıq. Burada da otaq bölgüsü koridor vasitəsilədir və bu hissədə yerləşir evinin sanuzeli. Otaq bölgüsü gördünüz kimi koridor vasitəsilədir. Burada yerləşir bir otağı, bütün pəncərlərin qayısı açıqdır, işıq düşür, eyvanı var. Və burada da 2 otaq. Sənədi çıxarış mülkiyyət kupçadır. Tikinti təyinatlı torpaq sahəsəyində iştirak edilmiş bir evdir. Gəlin baxın, bəyənsəc inşallah qiymətlə razılaşarsınız. İzlədiyiniz üçün təşəkkürlər, sağ olun.